Falan şey yok diye, falan şey böyle, falan şeyle yeni il arefesinde ben bu sözü demeliyim ve diyeceğim de yeni il arefesinde ben çok təəccüblendim bazı hallara. Şaxta babanın üzr istəyirəm şəklini çəkirlər, başını kəsilmiş vəziyyətdə ki buna yox deyək. Bu necə dindir? İşimizi gücümüzü ataq deyək ki biz yeni ilə yox deyirik. Budur bizim dinimiz. Mən demirəm yeni ili təbliğ eləyək. Yeni ildir, bir bayramdır, təqvim ili gəlir. Da nə ehtiyac var ki bunu hamıya deyək ki yox deyirik yeni ilə. Niyə bu qədər yox deyirsiniz hər şeyə? Bu millət bunu 10 illərlə keçirdib, sən onun fəsadının qarşısını al, günahının qarşısını al. Süfrə açacaq, evində oturacaq, gedəcək birinin, bir-birini ziyarət edəcək, hədiyə alacaq. Burada nə qəbahətli bir şey var. Bu xristianlıqdan hasansa gəlib, amma bəzi adətlər var ki özümüzünkiləşib artıq. Bu bizim özümüzünkiləşib.